Ya Allah, Bismillahirrahmanirrahim. Mən də İsmail qardaşım, səni təbrik edirəm. Allah xeyirli bərəkətli eləsin. Allah xoşbəxt eləsin səni. Vallahi ki, mən çox tələsirdim ki, gəlin bura. Yəni, bildim ki, bu kətdə toy çəkir. Gecəyəcən çəkir. Gən də axırı bir təhər gəlib çatdırdım özümü. Allah xoşbəxt eləsin bir daha. Allah səni gənən bu vaxtı bir evlad getirəsən qucağıma inşallah. Elə günə təsadüf edib bütün qardaşlarımı görürəm burada. Əhli beyt məddahlarını, Hacı İlhamı, mənim əzizim qardaşım bayaqları, Hacı Səxavət. Onun da bayramını təbrik edirəm. Bayırdı, can qardaşım. Allah, ona məxsusi mənim hörmətim, doğrudan da sevgim, məhəbbətim var. Düzdür, ruhanilər çoxdur. Hər an öz yeri vardır, hər gülün öz ətri, öz xətri var. Amma Hacının xətri mənim üçün bir başqadır. Allah onu var eləsin, inşallah bizim üstümüzdən əsliy eləməsin. Elə günə təsadüf edib ki, bu bayramdır, bu günləri toydur. Bunu hər bayramla toy olanda bu radinin bir beytini deyirəm ki, deyir, ey də əhzadə niqari, özümə ram elədim, xəlqi bir bayram edir, mən iki bayram elədim. Bu günləri İsmail üçün iki qat bayramdır, yaxınları üçün, axsaqqalları üçün, əzizlər üçün iki qat bayramdır. Bir daha Allah xoşbəxt eləsin. Valla ürəyimdə çoxdur sözlər, deyir, var gözəl söz deməyi, var sözü gözəl deməyi, onların heç biri məndə yoxdur. Çünki daha Hədd Səxavəti gördüm burada, o xeyr duasını verib ki, yəqin, mən də qoşuluram onunla bahəm. Ruhanlar, axsaqqallar öz xeyr dualarını verə bilər, mən sizə amin deyirəm inşallah, mənim vəzifəm budur. İndi bu günləri doğrudan da xiridar məclisidir. İstəyirəm bir bambaşqa səfqidə şeirləri, görüm necə yadımda qalıb, çoxdan da istifadə eləmirəm onlardan. Da indi bu dini toylarda ancaq Əhl-i Beytdən, yəni 14 məsumdan deyir, yollar əzbərdə qalıb. Ola bilə, haradasa yadımdan çıxdı, saçdım, gəndə üzürlü sayım ki, bunlardan çox istifadə eləmirəm. Belə toylar da lazımdır ki, həqiqətən də xiridara bacardığımız qədər bir qədri qüvvə, yəni xidmət eləməyə bilək də. Olmur, bizim də yaddan çıxır, istifadə eləyəmirik. Deyir, tutub dövri bərin ey gül, o avarə, bu avarə. Rəvadır mı sənə hərdəm? O yalvarə, bu yalvarə, əlimdə nəqdi can getdim, ki yari ilə edim alver, gecə gündüz gedib gəldim, o bazarə, bu bazarə. Təbiblər dərdimi bilməz, nədən bimar olub könlüm edər amma, edər bica yerə amma, o bir çarə, bu bir çarə. Gəzər könlüm quşi daim, səni gülşənləri ey gül, edər pərvaz sorağınla, o gülzarə, bu gülzarə. Sən ol bir cüt, qılınc qaşdan nihan qıl sinəni ey zar, gələr qeyzə vurar yoxsa, o bir yarə, bu bir yarə. Amandır səyyara saqi, bu qədri verməsən badə, digər meyxanədə yoxsa o divarə, bu divarə. Gəldi ey gül yenə əyyami bahar, ahu fəryad eləyir bülbül zar. Qoymayır tər gülə yetsin onu xar, saf məhəbbətlə olan dərdə düçar, necə əvvəllər olub, indi də var. Bu fəna mülkə deyəndən qədəmim, dərdimi yazmağa yazmır qələmim, aşiqəm, saysız hesabsızdı qəmim, dil zarımda mənim dərdi qubar, necə əvvəllər olub, indi də var. Sən könül, görmək üçün zövq-i səfa, gərək əvvəl çəkəsən cövr-i cəfa. Kim deyir, yox daha eşq içirə bəla. Haqna haq cövr eləyən aşiqə yar, necə əvvəllər olub, indi də var. Səyyarın naləsi bifasilədir,
Ondakı ahu fəğan silsilədir, deyişilməyib necə vardır elədir. Gördüyün ondakı ismət həyar, necə əvvəllər olub, indi də var. Yadımdan çıxmışdı, Allah bu balanı salamat eləsin. Doğrudan da məni kövrətdi. Allah onu xoşbəxt eləsin, həqiqətən də məndən də gözəl. Məndən də gözəl o rəcəzi, bilir ki, rəcəzi necə demək lazımdır. Bunun gələcəyi inşallah ki, hacı, var indi o şücaətli şeylər, baxıb görürsən ki, roza stilində deyirlər. İnanırsan ki, üçüncü məclisdir ki, ona da burada, Allah salamcı, girdi mənim qanımın arasına. Çünki burada da, bayaqları Seyid Nürəddin gildə şeir deyirəm hacı, işıqlar söndü. O şiddətli yerində söndü də işıqlar, cəmat da sakitdir, qulaq asırdı. Da baxışdım mən, boğazımda cırlaca deyirəm, işıqlar sönüb, da deyamıram, deyirəm. Hə, sonra hamdan ona cüqdən mehdi getirdi ki, şey, işıqlar yandı, götür mikrofonu. Getirdim, indi bu inləri doğrudan da ya, o cür nə dedi, Allah onu salamat eləsin. Çünki rəcəz bu cür nə deyilməlidir, yəni rəcəzin şey, məzlumiyyəti ilə dedin, da o rəcəz eşit məni, sən ey yəzid. Bu cür nə rahat ya bu cür demək, deyən üçün. Amma ki, o effekt yoxdur da. Allah xoşbəxt eləsin, Allah salamat eləsin inşallah. Hər yəni inşallah, mənim gözüm istəhatım inşallah. Biraz. Bir ibadət hər, bir aşıq hər, bir də başın başlar var. Sizə yaxınlaşın. Bu kimin toyu idi? Gəldi bu Mehdi Allahın bəlasıdır. Mehdilərdən. Amin inşallah. Amin. Doğrudan versin təqdim qəlbimdən. Toydu, gəldi, iki bir dənə gülməli bir şey danışdı, söhbət. Ona da cəmaat başladı gülməyə. Yadıma bir dənə şey düşdü, onu da danışdı. Hə, Ceyhun Məzlinin qardaşının uşağını oynamışlardı. İndi gəlmişik qəzələ, da bir şey, bu şey demiş ki, şey getirdim deyə, indi yalanlar özümüzü qoyaq ola. Mən Əliyəm, da nələr, bir adım burada da nələrdən danışdı. İndi demək istəyirəm, gülməyə düşürməyə, demədim ki, sizə çıxdım, getdim. Da şey dedi ki, Allah onu qarışdırdı, az dələdilər onu. Gəlmə məndən üzr istəyir, amma mən də. Nə? Nə, tamam olmamış. Baxın, onu deyə bilərəm burada, olsun mən. Hələ o səhvçidə. Nə bilir. Mən bu almar alınmaz da, nə bilim, bir dənə. İnşallah Allah. Yo, o şey akıyor, yok, o bir kere bir akıyor var, yanlar evet o, şimdi zaten tanıyor. Dedi onu vergin hemen, hemen diyeyim, doğrudan onu da alınırdı o akıyor. Şimdi ben yazmış ama o değil, şey diyemmirem de. Bir beytini yazmışam, çıkıp gördüm, baktım gördüm daha bütün hamsının dilindedir bu beyt. Şimdi bizde şüera meclisi olurdu, Vahid Payez evinde. Geldi bir nefer de oturdu, bilmir ki bu benimdi. Dedik ki, bir dənə təzə şey yazmışam acı, amma bir beytini yazmışam. Bula hamısı uşaqlar bilirlər ki, bu mənimdir. İndi bu da təzə gəl. Hə, dedi bu beyti, amma da göz qaçmış, pərt eləmişdi. Onu özümü qoydum onun yerinə, dedim ki, necə insan? Dedim, inşallah yazarsınız, da edersin. Daha heç edemədilər. O uşaq o yerdən getdi, daha gəlmədi. Yəni, getdi, bilər ona gəl. Kişinin öz malını biraz bağmaz. Yadında oradan bir dənə sizə ayaq verək, görək. Hansılardan deyilir, gül ki naz edir bülbül nalana çerezdin, bülbül də gəlir şuur ilə əfqana çerezdin. Bülbül yerinə əfqan edən kaş mən olaydım, nazın eliyeydi mənə canana çerezdin. Hər gün məni sərməsdi görən saqi rəhbər, hökm etdi verilsin mənə peymana çerezdin. Sevmək və sevilmək nədən azaddı? Sevmək və sevilmək nədən azaddı? Çıxdı yadımdan, doğrudan da çıxdı yadımdan bu. Yox, çələdim, bilmə.
Bunun da əhvalatını danışım. Deməli, indi şairlər orada, heca şairləri deyə əyləşiblər. Hecada irad soxdursan, deyirsən belə, belə, belə. İndi bunu deyəndə məclisdə, Allah rəhmət eləsin, Əcmaili, Meşəd Rüstəmi, doğrudan da həqiqətən də ustad olublar. Necə şairi şairi kimi, yəni yoluna qoyma bilirlər. Acı, yəni hər bir sənətdə yəqin belədir, biri bir təzə bir gəlsin, rəssam olsun. Yaz istəyir, nəm şair olsun. Təzə, yəni ki, o püxtə vaxtında olan şeiri yazan bilə, təzə getirib yazır. Mənim şəxsən özümə, Allah rəhmət eləsin, Meşəd Rüstəm, indi biz takşofillər üçün tində zadda deyilirlər, bəhbə, hələ bildik ki, əla deyilir. Gəldi Şüəra məclisinə, Meşəd Rüstəm idi orada. Dedi, ah, burada sən belə demirsən, Sabir hələndisinə deyib. Tay tutdur, özümüz dedik, ah, Sabirlə bərabər, ah, Seydəzin belə deyib, sən belə deyib. Belə, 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 biz də ki, şairik da, biz Seydəzin, biz də. Ay, gündə yazırıq, nə qədənə gedirik, misal, həftə bir dəfə olur, deyib. İkinci günlər Meşəd Rüstəmin, üçüncü günlər Həcmailin məclisi idi. Gedirdik, hə, belə, tərif, tərif, o ki, pişik, ayağına yağı çəkirsən evdə, ayağını ki, yalayandan sonra, da öyrəşdə evə gedmirək, da əhqabına çıxan qapıdan gedir, pəncərədən girir. İndi daha öyrəşmiş, biz oradan qoyulamalıq. Dedi, indi nə yazmışdın, onları cırtıldı o tərəfə. Akansa bu bizi şirinlikləşir. Doğrudan da şairin təzə gələni hələntiyinə, yəni yavaş-yavaş üçün, heç kəs daha anasının qarında da püxtə gəlib ki, adam da başlayır ki, bu nədə, burada oxudun, orada oxumayın. Başqa yerdə oxumayın, vəssalam, onu da sındırdın da. O dedi, həyası özünə sığışdırmır, dedi ki, sözlər məndən şair olmaz, çıxdı getdi. Amma ki, onlar nəsə olardı? Biz şair deyil, biz həvəskarlıq. Kim ki deyir özünə şair deyil, yəni bildiki zamanədə. Şair olurlar. Onda gələ bir olsun Füzulinin yanında şair bir dənə nəsə olsun ki, ondan sonra biz deyək şair. O da şair, mən də şair. Onun haqqında zülmə edirik. Yani. Şair deyil, həvəskar. Kim də deyir, al, kimsə qeybdən mənə. Dərdim açıb, o görürüm, xiridardırlar deyir. Gəlib deyir ki, özlə oturmuşuz, mən də bu işin yani yolun yolcusuyam, sən də. Deyir, oturdum, yaza bilmədim. Aha, sonra nə oldu? Əlimi qoydum, başımın altına getdim, gözümü dərdim, biraz dərdim, yuxuya gedirdim. Kimsə mənə durğuzdu, dur yaz yına. Qeybdən bunu kimsə durur, dur yaz yına. Yaz, yaxşı, ya bismillah, oxu görüm yazdı. Oxuyur, nə gündə? Bunu sənə deyiblər yaz yına. And olsun Allah, sənə yer desəydilər, sən bir sənə edin. O şəhriyarda var, yuxuda görür. Yəni ki, o cünə şahid. Gəlib deyirsən, bu neçə ildir bizə mən gəlib qeybdən deyəm, dur ilə yaz ilə. Həvəssizlə gəlib yazırıq da bələdir. Amma o təbii istedad var ha, amma biz bu deyən olmaz. Olsaydı hansı dərəcədə olardı? Həvəssizlə, valla yəni bu həvəs. Ona görə həvəskar şair başqa şeydir. Füzuli bir dənə yerdə özünü şair deyib, bir dənə bu dənə nələr yaradı, bir dənə şair deyib, şair də özdə mənfi. Gər deyirsə Füzuli ki, gözəllərdə vəfa var. Aldanma ki, şair sözü əlbəttə yalandı. Bir dənə yerdə özünə şair dedi, özü yalancı kimi verdi. Biz deyik ki, Qurana istinadı, o deyik biz Peyğəmbərə şair yaratmadı. Hər bir şey söhkəmin onun belə zahiri mənasında, yəni özünü deyik ki, mən şair deyirəm. Şairəm, yəni yalancıyam. Yəni belə duraq deyək ki, şairin sözü dolğundur. Deyik, Gülzarə məni zarin cananı gəlib getdi. Gülzarə məni zarın cananı gəlib getdi, bilməm niyə cananın pünhanı gəlib getdi. Dil gözlədi dildarı, oldu ömrüm yarı, bu həsrətin eytarı, hər anı gəlib getdi. Cuyunda ikən xəlvət, ağlar idim ər saət, bir bilmədi kim afət, nalanı gəlib getdi. İndi mənəm ey canan, səhradakı sərgərdan məcnun elədi seyran, devranı gəlib getdi. Könlüm mənim ol dəmdə, görmüşdü sevinç qəmdə, rüzgarı bu aləmdə xudmanı gəlib getdi. Şeyri ilə çəkib ahi, Bağdatda qəzəl şahi, ondan sonra bir dahi Şirvanı gəlib getdi. Eşkində fəqət yarın, yüzlərlə dili zarın, həmçində bu səyyarın meydanı gəlib getdi, meydanı gəlib getdi.
Ey gəzən qəmli kədərli, demə çox ahım var. Bu qədər etmə şikayətdə ümidgahım var. Üz tutub Allaha ərz etmə böyükdür dərdim, əksinə dərdi və ərz et böyük Allahım var. Aldı səndən, səni çaşdırdı ey insan dünya, verdi şöhrət ki təkəbbürlüyün olsun ifşa. Bunca sən fəth eləsən də ən uca zirvələri, emmərəm sən ucalan zirvələrə mən əsla. Qafil insan yaşayır, amma deyib gülmək üçün. Bir düşünmür neyisə dərk eləyib bilmək üçün, bağlanıb dövrə deyir ki, yaşamaq üçün ölürəm, anlamır. Biz bütün aləm yaşayır ölmək üçün. Fani dünyaya əzəldən belə mən bimeyiləm. Olmayıbdır hələ dünya malına mən əyiləm. O mənim, ya bu mənimdir, bunu əsla demərəm. Çünki bir halda əgər ki, mən heç özmün deyiləm. Səyyara, sanma məni ruzi üçün fikr edirəm. Oldu ya olmadı, Allahı fəqət zikr edirəm. Bir çox iş şükr eləyir ruzi olan anlarda, mən isə olmayan anda əl atıb şükr edirəm. Mən isə olmayan anda əl atıb şükr edirəm. Fələk fəğan eləyən könlü yarə göstərdi. Bu biqərarı o bi-eytibarə göstərdi. Fələk fəğan eləyən könlü yarə göstərdi. Bu biqərarı o bi-eytibarə göstərdi. Bu növ xəcil elədi dilbərim çəmən çiçəyin, açıb behiş düzünü laləzarə göstərdi. Dedim nigarıma kim, zülfara üzün göstər, buludlar içrə mənə mahipərə göstərdi. Münəccim açdı mənim falımı əyan elədi, sevənlər içrə məni bəxtiqarə göstərdi. O Məcnunun dəli könlüm, yeganə yarəsinin. Məcnun bir dənə Leyla idi yarəsi. Aşiqin 14 nəfər, 72, nə bilim əsrlər, nə qədər yarə var, onda bir dənə yarə var idi. O Məcnunun dəli könlüm, yeganə yarəsinin müqabilində ona 50 yarə göstərdi. Dedim təbibimə, bəs dərdimin əlacı nədir? Vüsal-i ləl-i ləbi dərdə çarə göstərdi. Təşəkkür eylədi səyyar nigarə, çünki ona cəmal-i hüsnünü açdı, dübarə göstərdi. Bir dənə qəzəl deyicəm, amma burada bir dənə beyt demişəm. Cəsur bayaqları burada edməm, getdi, yedmədi. Doğru, o beytindir, düz yeri döyür burada. Toydayıq, gördüm ki, xumarlanıb. Və bilmirəm, şeirimdən məst olmaz o mənim. Xumarlanıb da. Deyir, ey könül, gəl qəmi dildarı çəkək bir yerdə. Bölməyək onları tən yarı çəkək bir yerdə. Ey könül, gəl qəmi dildarı çəkək bir yerdə. Bölməyək onları tən yarı, çəkək bir yerdə. Çəkmədin birgə mənimlə eyürək yar qəmin, nola dünya qəmini bar çəkək bir yerdə. Kimdə var qəm yükü gəlsin qoşulaq bir-birinə, ardımızcan bu zəmən barı çəkək bir yerdə. Sən qələmlə, mən isə gözlərlə, ey rəssam, surəti, vəsli, ruhi, yarı çəkək bir yerdə. Uymayaq biz dəxi bundan sonra yad nəşəsinə, bu idi be. Uymayaq biz dəxi bundan sonra yad nəşəsinə, dolduraq birgə zəhirmarı çəkək bir yerdə. Amma bu orada yox idi, o gördüm xumarlanı. Qaraldı getdi özündən, bilmədim, gən də sözümə güldü, yoxsa ki... Özündən gəldi. Dəxi kürəm, gözümün yaşı rəvan olmaqdan.
Sənə bu dərdi nihan oldu əyan olmaqdan. Amma xəlq içirə əyan oldu nihan olmaqdan. Çaş öləydim belə rüsvai cahan olmaqdan. Məni əvvəlcə ki sən hüsnünə məftun etdin. Neçə illər boyu hicrində cigər xun etdin. Saldın axır məni səhralara məcnun etdin. Kaş öləydim belə rüsvai cahan olmaqdan. Mən idim, sən verən ol dərdlərindən yar oldum. Xəlq içində sənə yalvarmağa vadar oldum. Üst tutub getdin əzizim, mən isə xar oldum. Kaş öləydim belə rüsvai cahan olmaqdan. Öylə ki, yar məni lövh-i dilindən sildi. Könlümün nale-i fəryadını aləm bildi. Mənə rişxən dedi, bən hamı sərasər güldi. Kaş öləydim belə rüsvai cahan olmaqdan. Aşıq oldum o zamandan ki, könül cananə etdi zəncirə əsir çəkdi məni meydanə. Dedi ki, xəlqə budur mən dediyim divanə. Kaş öləydim belə rüsvai cahan olmaqdan. Hər şeyim getdi əlimdən. Quru canam səyyar, elə zənn etmə bu dərdi ilə nihanam səyyar, dəxi mən dəhirdə rüsvai cahanam səyyar. Kaş öləydim belə rüsvai cahan olmaqdan. Kaş öləydim belə rüsvai cahan. Ey məh, məkan-ı kuyuna min min cavan gəlir. Dur bir tamaşa et, neçə gör bağrı qan gəlir. Dəl bağrımı və qanımı tök kəc nigah ilə, çün kiprigin xədənginə sinəm nişan gəlir. Aləm bazarı eşqə çəkir öz mətaini, əldə tutub fəqət hərə bir nəqdi can gəlir. Ey dil, gəlir yenə o gözəl bağ gülşənə, amma nə fayda, hüsnünü eylib nihan gəlir. Getmə diyarı eşqə könül, ol diyaridən hər gün sədayı nalə və ahu fəğan gəlir. Heyfa, yavaş-yavaş gedir əyyam gənclik, ömrüm bahar, ömrüm bahar... Ömrüm bahar əyyamınanam xəzan gəlir. Verirəm o şəxsə müjdə fəqət nəqdi canımı. Hər kəs zuhur edib desə sahib zaman gəlir. Səyyar, nikara yazdığım hər bir qəzəl məni haldan hala salır, vəli təbiim rəvan gəlir. Üst tutub cümlə bəşər məntəqəyi şahə gəlir. Qul tək izzətli şərafət dolu dərgahə gəlir. Axtarır, hey gəzir aləm dəxi həqqin yolunu. Qoyur hər kəs qədəm Allah bəyənən rahə gəlir. Gün batan an, günəş üzlüm gecə göstərdi üzün. Sanki bir şəmsi münəvvərdir qonaq, mahə gəlir. Qorxulu bir gecə var, kaş ki görəydim o gecə, ağam imdada məni şair məddahə gəlir. Qəm, kədər, qüssə, sitəm, dərdi, bəla, möhnətə bax, elə bil üstümüzə yetdi baş əcdahə gəlir. Məni eşq ovçusu səhrayı məhəbbətdə görüb, dedi bəh-bəh bu şikarım nə nişangahə gəlir. Söylədim məcnun-i biçarəyə, ey aşiq-i zar, elə qəm qüssə yeyirsən adam iştahə gəlir. Səyyar amadəyəm 14 nəfəri vəsveliyim, bu təbim onlar üçün and ola Allaha gəlir. Bu təbim onlara xatir inan Allaha gəlir. İnşallah hacının əmrini doğrudan da biz xoşbəxtiyik. Biz bəxtəvərik ki, bizim əhli beytimiz var. Bizim Əli əleyhissalamımız var. Yəni bunu bu toyda demək vacibatdandır ki, çünki Qədirxum bayramıdır.
Hələ bu bayramdır, toy döyür, bayramdır. Burada ruhanımız da buradadır, gözəl möminlər də buradadır. Amma vay o kəslərin halına ki, həm bu dünyada, həm o dünyada kəs atdılar, söykənəcək bir kimsələri yoxdur. Üzümü tuturam həmən o müxaliflərə, həmən o ələli salamın düşmanlarına. Oyan ey göz yuman haqqa, oyan ey göz yuman haqqa, qoy edim mən sənə izah. Kimi seçmişdi Qədir Xumidə rəhbər bizə Allah? Odur möminlərə mövla, odur möminlər üçün şah. Eşidin, bir daha etsin bu sözüm sizləri agah. Əli bir kan vəfadır, bizə məhrəmdir, bizimdir. Kim əgər əhli riyadır, süzə məhrəmdir, süzündür. Bu nə həngamədir ki, aləmə zülmət ələnibdir. O vilayət günəşindən çoxusu kölgələnibdir. Sizin əlinizlə neçə yollara din şaxələnibdir. Tək əlinin yolu həq nuruna ancaq bələnibdir. Bu yol Allahdan ətadır, bizə məhrəmdir, bizimdir. O həmən yol ki xətadır, süzə məhrəmdir, süzündür. Elədi kər bu bəla, həqq ilə nahəqqi müəyyən. Kimə gör söylədi nifrət, kimə gör söylədi əhsən. Birisi haqqa görə keçdi şirin can ilə təndən. Biri nahəq kəsibən başı salıb ayrı bədəndən. Biri şahi şühədadı, bizə məhrəmdi, bizimdi. O biri şümri dəqadı, süzə məhrəmdi, süzündi. Dəxi siz dinə dönüksüz, bilir aləm bunu aşkar. Kimi qəbul elədiniz siz, kimi gör eylədiniz inkar. Bizə biganəsiz artıq, sizin öz rəhbəriniz var. Bizim öz rəhbərimiz var, bir adı Heydər Kərrar. O bizim həqqi nümadı, bizə məhrəmdi, bizimdi. O ki nahəqdi, fənadı, süzə məhrəmdi, süzündi. Bu gedişlə çətin olsun, daha bir kimsə ümidiniz. Çünaram zadələr ilə dolub ətrafı mühidiniz. Nə igidiniz, nə ərəniniz, nə də ki, vardı şəhidiniz. Bu bizim əhli beytimiz, o sizin şümri yəzidiniz. Bu bizim ali əbadi, bizə məhrəmdi, bizimdi. O sizin zati zinadi, süzə məhrəmdi, süzündi. Danan ey həqqi əlini, ged öz əcdadını səndan. Bunu sən istəməsən də ona məxsusdur şərəfşan. O girib cəngi cidaya, o edib küfrü müsəlman. O edib düşmanı məqlub, o verib dinə nəfəscan. O cənab şir xudadır, bizə məhrəmdir, bizimdir. O ki çaqqaldır, tuladır, süzə məhrəmdir, süzündür. De ki səyyar olara fitnə fəsadla dolu olduz. Çün əzəldən belə şeytan yolunun bir qolu olduz. Kimə qulluq elədisə, siz onun məhsulu olduz. Biz Hüseynin qulu, sizlərsə Yəzidin qulu olduz. Bu ağa oğlu ağadır, bizə məhrəmdir, bizimdir. O gədazada gədadır, süzə məhrəmdir, sizindir. Süzə məhrəmdir, halal xoşunuz. Yoxdur bir kimsə mənim tək kədər haqqında yazan. Tək mənəm qəm kədərin bəs qədər haqqında yazan. Bir dəfə görsə əgər göz yaşımın dəryasın, yazar ondan daha yazmaz Xəzər haqqında yazan. Bir xəbərsən, bu xəbərdən xəbərin yox sənin ey gündə yüzlərlə məqalə bəşər haqqında yazan. İstəyirsən biləsən kimdir bizim əhli qələm, gecələr üzvə güləndir səhər haqqında yazan. Həm bu dünyada, həm üqbada şəfasın qazanar, şeirini alicənab mötəbər haqqında yazan. Haqqı ifşa elə qoyma yerə əldən qələmi, qurban ey təbinə 14 nəfər haqqında yazan. Oxudum şeirini şairlərin, amma bildim,
Təkcə səyyardı fəqət dərd sər haqqında yazan. Təkcə səyyardı fəqət dərd sər haqqında yazan. Hala onun için dedim şimdi. Hiç haberim yok idi ondan sonra dediler ki onun için demiş ama. Yine bir tane bir beytin ne oldu da Xəzərini vurmuşsun ama and olsun hiç haberim yok idi ki o Xəzər hakkında. Onda benim başım durmuştu. Yarım göre var, mende ne dağlar, bakı bağlar. Ağlar, bilirəm, dərdimə ağlar, baxıb ağlar. Qəm dəftərimi versəm əgər nazlı nigarə, qoymaz yerə hər ləhzə var ağlar, baxıb ağlar. Nəşim qala gər, yar ilə əğyar arasında, əğyar gülər, yar qucaqlar, baxıb ağlar. Ol əyri qaşın, sinəmə vurmuş elə yarə, Hər kəs aça bu yarəni bağlar, baxı bağlar. Hər küçədən ey gül belə bir dərd ilə keçsəm, ardımca düşər dəstə uşaqlar, baxı bağlar. Səyyar məni bir halə salıbdır elə devran, bu halıma keçmişdəki çağlar, baxı bağlar. Yəni bir iki beyt yatdan çıxdım. Bilməm nə deyirdim sənə, çıxdı yadımdan. Yəni, aha, düşdü yadıma, tuf yenə, çıxdı yadımdan. Girdim tükana, bilmədim aya, neyi allan. Ya im makaron, yoxsa noxud, ya düyü allan. Çaşdım o zaman, mən görən hansı şeyi allan. Evdən nə demişlər mənə, çıxdı yadımdan. Öldürmədilər, mən özüm öldüm. Niyə öldün? Həqqin əcəli gəldi ki, bir faciə öldüm. Ölməyinə uzandım, mən üzü qibləyə öldüm. Gəl atmadım amma sənəm, çıxdı yadımdan. Gör nə qoyub boynuma. Bir rusa dedim, erməni düşmançılıq eylir. Düşman sözünü rusca dedicəm, dilim eylir. Çox yaxşı bilirdim ona rusca necə deyilir. Ruslar necədir düşmənəm, çıxdı yadımdan. Bırak. Hülyada edirdim vəli mən gülşəni təsvir. Gəldim ki, yaxından oranı seyr eləyim bir. Bilməm gülə ya ah eləyən, bülbülə xatir gəldim nə üçün gülşənəm, çıxdı yadımdan. Səyyar dedim ol yarə mənim bil nə dediyimi. İzhar eləsin qoy sənə bu dil nə dediyimi. Yaddan da çıxartdım mənim ey gül nə dediyimi. Bilməm nə deyirdim sənə. Sonra nə deyim? Qəm. Bu vaxtı geçsin, yatsın, o sürü namazı getirəcəklər. Oturasın əriyim. Yox, balansı da ki, biz tuva edirik ki, sən danışmışız, bu ne var edirik ki? Ama. Ama ben yürüdüm ki, yavrum. Siz tuvaşıla danışmışız. Yavrum, hala yolda geçsin. Telefonla telefon yerine danışmışız. Ay, yanım olsun. Yani sorun ne var? Ha, bir tane biri de var düşürü yazmayı. Başa her defa deyir taş dilin ucbatından. Boyanır başa fəqət taş dilin ucbatından. Başa her defa deyir taş dilin ucbatından. Boyanır sonra fəqət baş dilin ucbatından. İncidiblər o qədər düz sözün üstündə məni. Gözlərimdən süzülüb yaş dilin ucbatından. Oldu eldən neçə həq sözünü deyənlər sürgün, əbədi bir baş qürbətə bir baş dilin ucbatından. Şahidən bir nəfərə getdi gürumbultu ilə yetdi il türməyə qardaş dilin ucbatından.
Görüm aləmdə xudaya mənə tən eyləyəni bu cür saçdığıma görə. Görüm aləmdə xudaya mənə tən eyləyəni mən düşən dərdə düşəyə kaş dilim ucbatım. Bu mənə lazım idi. Çoxdan ki istifadə eləmirəm bu şeirlərdən, onun yadımdan çıxır. Hər şeirdə, qəzərdə bir 2-3 beyt yadımdan çıxır. Niyə belə istifadə eləsə adam deyərdir. Amma bu birilərdən istifadə eləndi. Nəsə var yanında. Siz bir dünyanı da deyim də daha. Hacı başarılı diyor ki sen Allah. Yani ki böyle. Şairler o birler de olsaydı. Bir tane o diğerdi. Bir tane ben yadıma düştüyce. İndi. Açığı bunayı. Hadsa səhv eləmirəmsə Əli süfrəsində hardasa bir dənə söhbət idi, söhbətin içində bir dənə söz dedi. Yadımdan çıxdı, hardaydı, bilməm, ya orucdur aydı o studiya var, lider, bir padva kim var, qədir oxum. Mən orada söhbət, hardasa eləmirəmsə bir dənə söz mənim xoşma, bütün sözlər xoşma gəldi, burası qəşəng bir... Sözü idi, onu çektim Nazım. Ben de demirəm ki, şimdi biraz da biləcəksiniz de neden gelirsin. Bu eşk dedi, hərə bir eşkə düşür ama bütün beşer bir şeyin eşkine düşür ki, yani bu eşk bu, budur ki, visalına geçsin bədbəxtçiliydi. Hicrində qalsın xoşbəxtçiliydi. Adətin tərsini Allah'ı, visala yetəndə xoşbəxt olursan. Ama bunun eşki budur ki, visala yetmiyəsən buna. Buna bəşər düşüb bunun eşqinə. Deyir, düşmüşəm bir gözəlin eşqinə ağlım kəsəni. Çün salıbdır bu vəfasız dəli sevdaya məni. O qədər onda gözəllik və şirinlik vardı. Belə görkəmlə mənim bağrımı bir baş yardı. Ruhumun dövrəsini cəzbəyi eşqi bürüdü. Saldı illər boyu ardıca məni. Hey sürüdü, günlərin bir günü saldım ələ bir fürsəti mən. Çox şükürlər, qura bildim belə ünsiyyəti mən. Necə? Oldum həm söhbəti gülzarı məhəbbətdə onun, həm də miydim o zaman güşəyi xəlvətdə onun. Bir odi, bir də mən. Dedim, ey şux istəmkar, nəçisən, ya kimsən, elə bil cümlə bəşər, qəlbinə bir hakimsən, xəbər aldım. Nədir ismin, bir əyan eylə mənə, bu ki bir sirri deyil, anı bəyan eylə mənə. Çox təkəbbürcəsinə eylədi təqdim özünü, başladı nazı ədanla deməyə öz sözünü. Bəli, dünya xanımam, söylədi dünyadır adım, o qədər var bu şirinliklə damaqlarda dadım. Olmuşam sevgili dilbər səni tək bəndələrə, neçə aşiqlərə gör bir neçə nazəndələrə. Vermədim fürsəti əldən sonra sordum yaşını, çəkibən qəhqəhə hey, yırğaladıqcan başını, dedi ey bəndə bilinməzdi bunun əsrarı, bəlli olmaz sənə əsla yaşımın miqdarı. Baxma bu görkəm ilə cazibədar dünyayam, ömrümün müddəti çox olsa da gər tənhayam, ailə qurmamışam, indiyə necən subayam, amma zənn eyləmə ki, hər sevilən yarə tayam. Hər sözündən mən onun kəsb elədiyicəm məna, vermədim fasilə ərz etdim ona, ey dünya, bu bilinməz yaşın ilə az ömür sürməmsən, bəs nədən söylə tədarik özünə görməmsən. Sənə eşqim məgər elan eləyənlər yox idi, dedi vardır o qədər aşiq məddən çox idi. Acizana məni sevdiyi neçə min xaqanlar, padişahlar neçə min hökmü rəvan sultanlar. Mənə məftun idi bəylər, ağalar, həm xanlar, həm sinəsinə döyüb cövlan edən insanlar. Heç biri amma bu sevdada vəfa eyləmədi, birgə məndən sonacan zövqü səfa eyləmədi. Hərə bir yolla fəqət tərk edib getdi məni, hər gedən sonda vəfasız bax hesab etdi məni. Gedənlər ya vəfasız, qalan mənə. Hər gedən sonda vəfasız bax hesab etdi məni.
Çünki mən onların izzətini əlindən aldım. Bir və bir yordum əmən kəsləri əldən saldım. Mənə aşiq olanın aqibəti bax belədir. Gördü əhvalımı sonda məni agah elədi. Dedi, biçarə, çalış ki mənə sən ram olma. Xab qəflətdən ayıl, gəl bu qədər xam olma. Qeyri-adi mən onun sevgisini fərz elədim. Yenə bir tazə sualı ilə ona ərz elədim. Sən sevən bircə nəfər olmadı mı xilqətdə? Bütün deyirsən, bəşər mənim aşiqim idi, hamı sevirdi məni, padişahlar. Sən bu boydan bəşərin içində bir nəfəri sevmədin mi? Sən sevən bircə nəfər olmadı mı xilqətdə? Dedi, vardır, biri qoymuşdu məni heyrətdə. Canı dildən ona mən şiddət ilə aşiq idim. Öz deyimdə düşünürdüm ki, ona layiq idim. Çox ucaydı şərəfi, şöhrəti, izzət şanı. Xəlq mənim heyranım idi, mən onun heyranı. Mən bilirdim necə o cəngidə cəngavər idi. Mən bilirdim necə xilqətdə misilsiz ər idi. Mən onun görmüş idim qüdrətini, qüvvətini. Mən onun görmüş idim qeyrətini, ismətini. Mən onun görmüş idim haqqı ədalətini fəqət. Mən onun görmüş idim ali şücaətini fəqət. Mən bilirdim doğulub harda o göz açmış idi. Mən bilirdim necə zülmətlərə nur saçmış idi. Mən bilirdim təməlindən o uçulmaz qaladı. Mən bilirdim ki onun haqqını kim tapdaladı. Mən bilirdim bəşər içrə necə mərdanə idi. Mən bilirdim ki əzəldən mənə biganə idi. Bəli, bənzərsiz idi. Hər şeyə o qadir idi. Gördüyü hər iş üçün Allahına xatir idi. Çünki hər vəqti o məzlumları yad eylərdi. Harda görsəydi yetim, könlünü şad eylərdi. Bir və bir cümlə fəzilətlərini saysam əgər, şübhəsiz ki, sayı qurtarmaz onun həşrə qədər. Əlqərə, söylədi bildin kimə divanə idim. İndi bildin ki, kimin şəminə pərvanə idim. Bəli, etdin o kəsin kimliyini bəlli mənə. Amma qəlbimdə yenə bir sualım qaldı sənə. Söylədim, eşqinə bəndə olmadı aya o məgər. Dedi, yox, olmadı heç şövqü mənə zərrə qədər. Oldum illər boyu eşqində əsir xeyli onun. Məni dünyaya fəqət olmadı heç meyli onun. O əsilzadə qonaq ki, nə qədər məndə idi, nəfsinə hakim olan çox gözü tox məndə idi. Yetmədim istədiyim sevgi doluyum məqsədə mən. Çox kiçildim onun eşqi ilə fəqət ged-gedə mən. Bu o mərdanə idi, sevgidə alçatdı məni. Bu o mərdanə idi, üst çevirib atdı məni. Bu o mərd idi ki, vermişdi böyük dərdi mənə. Bu o mərd idi ki, üç dəfə talaq verdi mənə. İndi aləm o kəsin ismini zikr etmədədir. O gedən yolla bəşər üz tutuban getmədədir. Çün onun getdiyi yol həqqi ədalət yoludur. Ən gözəl doğru və nuranı səadət yoludur. Mən kiməm eylə təsəvvür, dedi boş dünyayam. Bax həmən nəfsi bu ölmüşlərə bir xülyayam. Səslənən dildə vəfasız sözünün simvoluyam. Odur ki, fitnə fəsadla və riyanla doluyam. Bilir aləm bunu aşkar deyiləm öz başına. Çün nəzər eyliyənim var, deyiləm öz başına. O verən mənbəy qeyrət mənə üç dəfə talaq, dayanıb amma bir evladı mənə arxa dayaq. Şübhə yoxdur, ona bir gün o zühur eyliyəcək. O zaman haqqı dananlar görəsən, neyniyəcək? Səyyara, cəhd elə ol haqqı dananlardan uzaq, ki qədəm sən qoyasan dərgəhi həqqə üzaq. Canı dildən bu qədər etmə həvəs dünyaya, qıl tədarük əli boş, gedməyəsən hübaya. Allah, yəni səxavətdən eşitmişəm bu bəndi. İndi o gözəl, ondan da gözəl deyil, dünya təcəssüm edir bir xanım şəklində. Məsələn, İsa Peyğəmbər, mən dediyə danışdı yadına, amma ki bu söz yadımdadır da. Hə? Xanım şəkilində, 17-18 yaşında. Deyirsən, kimsən, deyir, mən dünya. Deyirsən, dünyasan, belə bakirə qalmışsan, bu qədər ərin olur. Deyir, anki mərd buvəd nə xast məra, anki namərd buvəd xast məra, imbəkarət əzan bəcas məra. Deyir, mən namərdlər istədi.
mərdlər istəmədi. Bu bəkarət oradan qalıb. Ay sağ ol. O talaq söhbət də var idi orada. Dedi ki, mən ki həmin o şey. O talağı Nəhcü Bəlağadan götürmüşdük. Əmir Əl-Möminin buyurur ki, ya dünya xurri xeyri inni talaqtu ki səlasətən. Get başqasının yanında məğrur ol. Naz elə. Mən sənə 3 dəfə talaq vermişəm. Lə rəcaətu fiki əbədə. Mənim sənə qayıdışım yoxdur. Bir dənə bu sözü görə bu qədər şeyi çəkmişəm Nəzmə deyicilə 7 dənə beyt şeir yadında qalmır. Bu boyda neçə beytli yatdıq. Çünki bu gündəlik orada burada deyil. Bu birlər də bayaq gör neçə illərdir ki yaddan çıxacaq. Allah xoşbəxt eləsin. Allah Taala var eləsin. Hər kəsə belə gözəl toy nəsib eləsin. Bilmirəm da indi gec gəldim. Yəni gec gəlməyim də şairlərdən. Yox, biz tez başlamışıq. Siz tez başlamışsınız. Mən onda davam edir də.